Həyat gözəldir. Onu maraqlı edən insanlar da. Onların sevinci, varlığı, xoşbəxtliyi, gülüşü. Həyatı sağlam yaşamaq hər kəsin haqqıdır. Möcüzələrə inanın, cəsarətlə addımlayın. Xoşbəxtliyin ardınca qaçın. Ən əsası isə sağlam yaşayın. Sağlamlıqla bağlı bilmədiklərinizi bizimlə öyrənin. Həftə içi 5 gün ictimai kanalda biz sizinləyik. İctimai kanalda həftə içi 5 gün ərzində biz sizinləyik, dəyərli izləyicilərimiz. Xoş gəldiniz proqramımıza. Sağlam yaşamağa baxırsınız. Yaxın bir saat ərzində sizinlə mən aparıcınız Xədicə Sənanqızı olacağam və bu gün də çox maraqlı mövzu ətrafında danışacağıq. Hər zaman olduğu kimi bərabər sağlam yaşamağa çalışacağıq və bu işdə bizə dəyərli həkimlərimiz kömək eləyəcək. Bugünkü başlıca mövzumuz nədir və qonağım kim olacaq? Gəlin ilk növbədə anonslarımızdan bilək. Salam Yaşamağın bu dəfəki qonağı Mərkəzi Klinikanın Mama Ginekologiya Şöbəsinin müdürü, həkim-ginekoloq Mahirə İsmayılova olacaq. Bu dəfə biz sonsuzluğun müalicəsində və ekstrakorporal mayalanmanın tətbiqində bəzən nədən hamiləlik əldə edə bilmirik suallarına cavab tapmağa çalışacağıq. Həftə içi 5 gün ictimai kanalda biz sizinləyik. Bəli, dəyərli izləyicilərimiz, günün mövzusu sonsuzluqla bağlıdır. Əgər bu mövzu sizin də diqqət mərkəzindədirsə, bizimlə əlaqə saxlaya bilərsiniz. Daha konkret olaraq söyləmək istəyirəm ki, biz bugün süni mayalanmadan danışacağıq. 404-11-79 əlaqə nömrəmiz buyurub bizə zəng edə bilərsiniz. Bizim dəyərli qonağımızsa artıq studiyadadır. Sevə-sevə onu sizə təqdim eləyəcəm. Mərkəzi Klinikasının Qadın Mərkəzinin rəhbəri, tibb elmləri namizədi, Respublikanın əməkdar həkimi doktor Mahirə İsmayılovadır. Gəlin Mahirə xanım, xoş gəldiniz. Sizi görməyimə çox şadam. Mən də çox şadam. Çox qəşəngsiz, çox gözəlsiz həmişə olduğu kimi. Zəhmət olunsa, əyləşin. Mahirə xanım bugün bizimlədirsə, demək ki, verilişimiz çox yararlı olacaq. Əminəm ki, bugünkü verilişimizi diqqətlə izləyəcəksiniz, çünki hər birimiz üçün çox önəmli məsələ ətrafında danışacaq və əlaqə nömrəmiz 404-11-79-dur. Bir sizin dilinizdən eşitək ki, yaxın bir saat ərzində biz nələrdən danışacaq? Biz, siz bayaqları qeyd etdiyiniz kimi, sonsuzluq haqqında danışacaq, sonsuzluğun müalicəsi haqqında danışacaq, sonsuzluqda konservativ müalicə və ekstrakorporal mayalama, tüb bəbək daha çox tamaşaçılarımız elə bilir. Yəni, bu mövzular ətrafında danışacaq və ekstrakorporal mayalama sırasında genetik xəstəliklərin araşdırılması, embrioların dondurulması və xanımlarımız üçün, əsasən iş xanımlarımız üçün çox maraqlı olan yumurta hüceyrlərinin dondurulması haqqında da danışa bilərik bu gün. Yəni, çox bəli. Doğru vurguladınız və bugünkü proqramımızı qaçırmayın. Yəni, əsas mövzuya keçməzdən əvvəl istəyirəm sizi təbrik eləyəm. Respublikanın əməkdar həkimi adına layiq görüldünüz. Əminəm ki, bu işdə zəhmətiniz az deyil ki, çoxdur. Bir daha sizə öz heyətimiz adından təbrik etmək istəyirəm. Təşəkkür edirəm sizə də. Fürsətdən istifadə edib də Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevə dərin təşəkkürümü bildirirəm. Bu adı mənə layiq bilib və bu fərmanı imzalayıb. Təşəkkür edirəm bir daha. Biz sizə təşəkkür edirik və əslində düşünürəm ki, hər birimiz ölkəmizdə, paytaxtımızda çalışan dəyərli həkimləri tanımalıyıq. Onlardan biri də bizim bugünkü qonağımızdır. Diqqətlə izləyin, suallarınız olarsa bizə müraciət eləyə bilərsiniz. Sonsuzluq günün ən aktual məsələlərindən biridir. Təbii ki, bunu hər zaman söylüyürük. Nə qədər tibb inkişaf etsə belə, amma yeniliklər də var, sevindirici hallar da var. Yetər ki, doğru ünvana gedək və doğru həkimi seçək. Bu işdə də biz sizə yardımcı oluruq, dəyərli izləyicilərimiz. Biz bilirik ki, adətən cütlüklər evləndikdən sonra hardasa bir il ərzində onlara zaman veririk ki, bir-birlərini tanısınlar və ümumiyyətlə yeni bir həyat dönəminə addımlayırlar. Bu zaman ərzində
ola bilər ki, hamiləlik öz-özünə baş verə bilər və baş vermədiyi təqdirdə artıq təbii ki, həkimlərə müraciət edirlər. Təbii ki. İstərdim ki, biraz bundan danışaq geniş olaraq, daha ətraflı isə təbii ki, irəliyən dəqiqələrdə də süni mayalanmadan da danışacaq. Ailə qurduqda təbii ki, insanlar bir 6 ay adətən, yəni belə deyək, bir-birlərinə adaptasiya dövrünü yaşayırlar və bu müddət ərzində hamiləlik planlaşdırılırsa və baş vermirsə, təbii ki, həmin cütlüklər həkimlərə müraciət etməlidirlər. Amma Azərbaycanda çox gözəl bir son illər o proqram həyata keçirilir. Yəni, nikah öncəsi müayinələr və deyək ki, qanunla tələb olunur bir qisim müayinə, amma çox xoş aldı ki, bizə müraciət edən və evliliyi planlaşdıran insanlar daha geniş müayinələrə müraciət edirlər və bu sırada validin olub və çətin olacaq onlar üçün və yaxud da ki, bir problemləri olacaq ya olmayacaq, onu da araşdırmağa çalışsa, bu çox çox gözəl haldır. Çünki onlar öncədən öz o problemlərinin olub-olmadığını bilirlər. Amma ailə qurulduqdan sonra, yəni bir il ərzində hamiləlik baş verir, təbii ki, mütləq ailə həkimə müraciət etməlidir. Çünki sonsuzluğun elə növləri var ki, onun üçün illərlə gözləmək, bugün olacaq və yaxud da adaptasiyadır və digər yəni faktorları bəhanə gətirib gözləmədə heç bir yəni lüzum yoxdur. Çünki sonsuzluğun elə halları olur ki, dərhal artıq ekstra korporal mayalama müraciət etməlidirlər cütlüklər. Yəni, mən düşünürəm ki, ümumiyyətlə, ailə qurduqda və 6 ay ərzində əgər hamiləlik baş vermirsə, mütləq onlar müəyyən müayinələrdən, təməl müayinələrdən keçməlidirlər. Bu müayinədən keçdikdən sonra təxminin nə qədər zaman tələb olunur ki, yəni bu sonsuzluq diaqnozu artıq kəsin olaraq dəqiqləşdirilsin və artıq cütlüklərə söyləsin ki, sizdə sonsuzluq diaqnozu qoyulub və artıq başqa digər müayinə üsullarına Ədəbiyyatda belə bir statistika var, yəni belə bir termin var ki, bir il və yaxud da bəzi mənbələrə görə iki il ərzində hamiləlik baş vermirsə, bu sonsuzluq diaqnozu, birinci ili sonsuzluq diaqnozu qoyulur və həkimə müraciət edilir. Amma mən bayaqları xüsusilə qeyd etdim ki, elə səbəblər var ki, onlar üçün bir il, iki il gözləməyə... Doğrudur. Yaş önəmi var burada. Həm yaş önəmi, həm də səbəbin özü. Deyək ki, məsələn, xanımda borular əməliyyatdan götürülüb. Yəni, bu xanım bir ildə, iki ildə, üç ildə gözləsə, yəni, təbii ki, onda bir dəyişiklik baş verməyəcək. Və yaxud da ki, çox təəssüflər olsun, son illər kişi sonsuzluğu çox artıbdır və mən hətta bütün valideynlərə tövsiyə edərdim ki, yetkinlik yaşına çatan gənc oğlanlar mütləq bu adi bir spermoqram müayinəsindən mütləq keçsinlər. Çünki son illər kişi sonsuzluq 45%-i üstələyibdir. Əgər əvvəllər qadın sonsuzluğu çox uydursa, indi daha çox kişi sonsuzluğu və ona da qeyd edim ki, kişi sonsuzluq müalicəsi daha çətindir. Hətta ekstra korporal mayalama onlara tətbiq etdikdə. Ondan daha sonra bəlkə biraz geniş danışarıq. Buna görə də tövsiyə edərdim ki, 16-17 yaşdan sonra mütləq yəni bir spermoqram, bir sperm analizi verilsin. Və əgər azospermiyadır, yəni sperm eukulətinin sperm hüceyrələri yoxdursa, bu kişinin oğlanın bir il, iki il, üç il gözləməyin nə anlamı vardır? Əslində, yaş ilərdikcə, yəni irəli getdikcə hamiləlik şansı fertiliti, yəni reproduktiv o şans aşağı düşür. Yəni bu cütlük nə qədər tez həkimə müraciət və düzgün müalicə üslu onlar üçün seçilərsə, daha tez onlar öz problemini həll etmiş olarlar. Kişilərdə sonsuzluq diaqnozu qoyularsa, bax, biraz öncə vurguladığınız məsələ bağlı, onun qarşısını almaq mümkündürmü müalicələrlə? Bəli, elə hallar var ki, kişi sonsuzluğunda, deyək ki, sperm hüceyrələrində hərəkət zəifliyi var, say zəifliyi var. Bəzən bu infeksion faktorlara bağlı olur, bəzən hormon faktorlarına bağlı olur. Kişilərdə də zob deyək ki, ola bilər, prolaksin yüksək, yəni bir hormon problemləri ola bilər, buna bağlı ola bilər. Bunlar aradan qaldırılarsa, həmin o sperm göstəriciləri daha yaxşılaşar və onlar öz fertilitini bərpa edərlər. Amma elə hallar var ki, və yaxud da deyək ki, morfoloji bir pozunluq vardır. Yəni, say da, hərəkət də normaldır, amma ki, spermlərin keyfiyyəti düşükdür, yəni pislik, keyfiyyəti yoxdur. Bu daha çox o insanlarda olur ki, onlar siqaret çəkirlər,
və yaxud da çox vaxt bu doping içkilərdən, Red Bull deyək ki, məsələn, ondan istifadə edirlər. Yəni, praktika bunu göstərir, təcrübə bunu göstərir. Enerjili içkilərin daha çox radiasiya şəraitində işləyirlər, o da müəyyən peşələrin sahiblərinə aiddir. Və yaxud da elə bizim özümüzün gündəli həyatımızda bizim gənclər hamısı kompüter qarşısındadır. Daha çox yəni, bu elektronik yəni, vasitələrdən istifadə edirlər. Bəlkə də bu öyrənilməyibdir, yəqin bunların da bir təsiri ola bilər. Və bu faktorlar artıq saya və hərəkətə yox, morfologiyasına mənfi təsir göstərir. Və əgər bu morfologiyası, deməli, həmin o zərərli vərdişlər aradan qaldırılmalıdır. İnsan daha çox, deməli, o vərdiş, zərərli vərdişsiz bir həyata dönməlidir. Sağlam yaşamalıdır. Sağlam yaşamalıdır, bəli. Və təbii ki, orada bərpa oluna bilər. Amma elə hallar var ki, orada bərpa olunması mümkün deyil, deyək ki, çox ciddi dəyişiklik var. Bu halda artıq onlar ən effektiv, müasir üsul olan ekstrakorporal mayalama, yəni tübbə bəyə müraciət etməlidir. Biz danışacaq. Rəhlə xanım, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir. Xoş gəldiniz. Salam Xədicə xanım. Xoş gördük, necəsiz? Çox sağ olun. Həkimi də salamlayıram. Salam edin. Biz də sizi salamlayırıq. Buyurun, sualınızı səsləndirin. Mən qızımda ilk hamiləli oldu, ekiz uşaqlar idi. O, 3 ay 10 günündə UZİ-dən keçəndə həkim dedi ki, uşağın birində problem var. Yəni, tək də yumurtada olmuşdular deyə dedi, götürülməlidir. 3 ay 10 günündə uşaqlar götürüldü. İndi ondan həkim 1 il keçir, o hamilə qala bilmir. Yəni, sualım o idi ki, abortdan pozulma olarmı? Bəs döldə nə problem olmuş? Fetusda, yəni uşaqda nə problem olmuşdur? Uşağın başında, dedi, şiş var, saflı nəsə belə bir diaqnoz qoydular. Başının arxasında deyir ki, şiş kimi mi? Bax, belə. Aydındır. Təşəkkür edirəm, çox sağ olun. Təşəkkür edirəm suala görə. Çox gözəl sual verdi əslində xanım. Görürsünüz ki, burada 13 həftə artıq yəqin ki, olub. Yəni, 3 ay tamamdır. Bu, böyük artıq bir döl sayılır və eyni zamanda ekiz döllər. Və böyük abortlar, böyük həftəlikdə olan abortlar təbii ki, onların fəsadları çoxdur. Və bu fəsadlardan ən birinci yerdə uşaqlığın içində olan problemlər olur. Bəzən orada, bu yaxınlarda mənə müraciət eləmişdi, xanım da belə bir abort keçirtmişdi, dölün bir sümük parçası uzun müddət ki, onun uşaqlığın içində qalıbdır. Həmin o sümük parça və xanım hamilə qala bilmir. O sümük parçasının, yəni burada mexanizm nədən ibarətdir, patogenez, odur ki, bu sümük spiral rolunu oynayır. Yəni, uşaqlığı daimi tonusda saxlayır və hamiləliyin əngəliyir. Buna görə mən bu xanıma mütləq nə tövsiyə edərdim? Birinci bir belə bir müdaxilə var, histeroskopiya deyilir. Yəni, uşaqlığın iç divarlarını xüsusi kamera vasitəsilə müayinə və müalicə etmək, cərrahi müalicə etmək. Yəni, mütləq bir belə bir baxış keçirilməlidir. Təbii ki, bir öncə ultrasəs müayinəsində detallı biz 4 boyutlu ultrasəs müayinəsində uşaqlığın iç divarlarının dopleroqrafiyasını, qidalanmasını, strukturasını çox biz yəni detallı yoxluyuruq. Bizə də müraciət edə bilər və yaxud da bununla məşğul olan mütəxəssislərə müraciət edə bilər. O yoxlanılmalıdır və daha sonra mütləq histeroskopiya üsulu ilə uşaqlığın deməli iç divarları, yəni boşluğu vəli müayinə olunmalıdır. Təbiidir, bu sırada əgər bir il ərzində hamiləlik baş vermirsə, amma birinci hamiləlik olubsa, mütləq borular da histeroskopiqrafi olunmalıdır, yəni borular da yoxlanmalıdır. Çünki bəlkə orada problemlərdən biri bir infeksion faktordur. O infeksion faktor da boruların bağlanmasına da səbəb ola bilər. Və hormonlar mütləq yoxlanılmalıdır. Yəni ki, bu xəstə düşünürəm ki, düzgün müayənə proseduru aparılarsa, yenidən hamilə qala bilər. O ki, qaldı uşağın birində problem var idi. Təbii ki, bu genetik baxımdan da düşünürəm ki, bu xanım bir müayənələrdən və onun həyat yoldaşı keçməlidir ki, təkrar hamiləliklərdə həmin döldə o olan problemi yaşamasınlar. Əslində, çox maraqlı bir məsələyə toxunduq. Biraz öncə telefon xəttimizdəki tamaşaçımız söylədi, müayənə zamanı dölün
baş nahiyəsində bir şişin olmasını aşkarlayıblar. Ola bilərmi ki, ultrasəs müayinəsi zamanı doğru düzgün müayinə olunmayıb və yaxud da ki, şişə bənzər bir şey görsənə bilərdi, amma əslində qalsa bu belə olmaya bilər. Bir peşəkar bir həkim kimi sizin fikrinizi bilmək istərdim. Mən indi belə deyə, hər gün bir çox xəstə sayına ultrasəs müayinəsi aparıram. Hı-hı. Və bir çox patologiyaları biz artıq 12-ci həftədə müəyyənləşdiririk. Və həmin onlar beynində ola bilər, şişlər ola bilər, mədəciklərin genişlənməsi ola bilər, beyincikdə problemlər ola bilər və yaxud da digər orqanlarda problem ola bilər. Biz onları aşkar görürük və çox güman ki, orada da həkim görübdür. Və əgər belə bir şübhə yaranırsa, mütləq bizim xüsusi mütəxəssislərimiz vardır. Radioloqlar, fetalçılar deyərlər onlara. Yəni ki, onlar sırf deməli, bu dölün bətin daxili müayinəsi ilə məşğul olurlar. Azərbaycanda da çox gözəl mütəxəssislərimiz vardır. Mütləq onlardan biz bir ikinci bir yardım istəyərik. Yəni, onlarla bir konsilium keçirərik. Bərabər baxarıq onlara. Eyni zamanda ürək patologiyaları bura aid biz 12-ci həftədə bir çox ürək patologiyasını görürük. Bunun üçün də biz fetalçılardan əlavə fetal ekokardiografiya, yəni uşaq kardioloqları var ki, hansı ki ixtisaslaşıblar məhz bətin daxili dölün ürəyinin yoxlanması. Biz onlarla bir konsilium keçirərik və bizim klinikada o mütəxəssislər vardır və biz onlarla bərabər bu hamilələri müayinə edərik. Bəzən elə olur ki, beyində, onurğada problemlər olanda biz bətin daxili MRT istəyərik. Maqnit rezonansdan və hamilələrə bu olar və əks göstəriş deyir. Yəni, bizim diaqnozumuzu təsdiqləmək üçün və yaxud da ki, inkar etmək üçün bətin daxili maqnit rezonans tomografiyadan keçərik və konsilium yaradaraq bütün mütəxəssislərin rəyini öyrənərək hamiləliyi sonlandırmaq və yaxud da davam etdirilməsi məsələsini həll edərik. Yəni, ay, gözəl. Yəni, bugünümüzdə gördüyünüz kimi mərkəzi klinikada bütün tibbi təchizatlarla təmin olunmuş bir xəstəxanadır ki, hər zaman bir addım öndədir, bunu vurğuluyuruq və peşəkarların bir ünvana toplanması deməkdir və ələxsus da valideyn olmağa çalışan xanımlarımızın nəzərinə həkimlərinizi lütfən doğru düzgün seçin və hər hansı bir diaqnozu qoyulduqda həmən özünüzə qapanıb da, yəni belə deyək də, məyus olmayın. Çünki bəzən, kaş ki, bütün əksər belə xoşa gəlməyən sözləri biz yanlışlıqla qəbul eləyə bilək. Təbii çünki yəni, həyatımızda, günümüzdə az olmayıb. Hər bir situasiyada mən düşünürəm ki, hər bir situasiyanın çıxış yolu var və bugün təbabət çox geniş, yəni çox irəli gedib, çox böyük inkişaflar, inkişafa indi hal-hazırda yaşayır da bunu və xəstələrimiz heç zaman siz demiş ki, məyus qalmasın, yəni ki, mütəxəssislərə, düzgün mütəxəssislərə müraciət edərək düzgün müayinə yenə deyirəm, müalicə üsullarını seçə bilərlər. Doğrudur. Yəni sizin xəstəxananızdan təbii ki, söz ola bilməz, amma digər başqa bir tip ocaqlarında bəzən olur, yəni o qədər bəsit bir ultrasəs müayinəsinin cavabını belə səhv bilib də diaqnozu yanlış qoyurlar və bunun nəticəsində təəssüf olsun yanlışlıqlar olur, amma yenə də biz tamaşaçılarımız, yəni bizim belə bir çıxışlarımız, kütləvi informasiyanın rolu ondan ibarət ki, insanlara maariflənsinlər və əgər xəstəyə hansısa bir yerdə bir ultrasəs müayinəsində fərq eləmir, bu hansı bir mütəxəssis deyəsə, hətta belə deyim, yəni çox peşəkar mütəxəssis ola bilər, o da onun da yanlışlığı ola bilər, bu normal bir şeydir yəni. Ona görə də xəstə öncədən bir fikir yəni, olarsa mütləq ikinci və üçüncü fikri də almalıdır və o mütəxəssislər də təbii ki, mən qeyd etdiyim kimi biz heç vaxt tək başına qərar verməli bir konsilium şəklində qərar, çünki burada bir canlının, bir insan həyatından sağlamlığından söhbət gedir. Bu çox önəmli bir nöqtədir. Yəni. Çox razıyam sizinlə və bu sahədə həqiqətən də çox peşəkar həkimlərimiz var. Az deyil, onlardan biri bugün bizimlə bərabərdir. Mərkəzi klinikanın qadın mərkəzinin rəhbəri tibb bölmələri namizədir. Respublikanın əməkdar həkimi Mahirə İsmailova bugün bizimlə bərabərdir, dəyərli izləyicilərimiz. Ekranda da gördüyünüz əlaqə nömrəsi ilə onunla əlaqə saxlaya bilərsiniz. Bugünkü başlıca mövzumuz süni mayalanmadır. Təbii ki, sonsuzluqdan söhbət gedirsə, düşünürəm ki, bugün tibbdə bütün imkanlar var ki, artıq sonsuzluğa son deyə bilək. Yetər ki, yenə də söyləyirəm, öz güvənimizi itirməyək. Göydə Allahdan yerdə də dəyərli həkimlərimizin köməyi nəticəsi ilə sonsuzluğa son deyək. Və mərkəzi klinikanın həqiqətən də uğurları yetərincədir, hər zaman da söyləyirik və ələxsus da yeni doğulmuş uşaqlardan danışanda hər zaman onu söyləyirik ki, ilk toxunan əllər məhz onlara məxsusdur və ən əsası isə
dünyaya, ailəmizə, ölkəmizə sağlam və yararlı övladları gətirə bilək. Təşəkkür və onlara görə də mən sırf peşəkar həkimlərə üst tutaq. Belə, demək ki, ailə həyatı qurduqdan sonra bir il bu normal bir zamandır ki, cütlüklər bir-birlərinə alışsınlar, yeni həyata adaptasiya olsunlar, daha sonra müəyyən maneələrdən keçirlər və burada mənə gəlir ki, ən əsas faktor yaş faktorudur. Çünki yəni siz məni düzəldə bilərsiniz. Çünki əgər söhbət süni maneələnmədən gedirsə, bayaq çox doğru bir zaman qeyd etdiniz. Bəlli bir yaşa gəldikdən sonra hə onu müalicə etsək və yaxud da ki etməsək vaxt itkisi olmasın deyə mənə elə gəlir ki ən uyğun müalicə üsullarından biri deməsi. Həqiqətən tamamilə haqlısınız. Ümumiyyətlə sonsuzluğun müalicəsində yaş faktoru çox önəmli bir rol oynayır. Ümumiyyətlə ekstrakorporal mayalanmada da hətta interneti açıb bizim tamaşaçılarımız baxsalar, yəni bu sahədə var, ədəbiyyat oxusalar görərlər ki ən yüksək effekti biz o zaman alır ki, qadın 35 yaşına qədər olanda. Mm-hmm. Yəni 35 yaşına qədər hamiləlik şansı çox yüksəkdir. İstər sonsuzluğun konservativ müalicələrində, istər də tübbəbəkdə. Mm-hmm. 35-38 yaş arasında bu nisbətən düşər. 38 yaşından sonra isə bu çox aşağı düşər və təqribən 5-10% təşkil edir. Mm-hmm. Ona görə də nə qədər xanımlarımız gəncdilərsə, mütləq onlar yəni bunu sabaha qoymasınlar, yəni bunu ertələməsinlər və əgər bu sonsuzluq problemi yaşayırlarsa, mütləq müraciət eləsinlər. Çünki bilirsiniz, bu sahədə müalicələr də dərhal effekt verməyə bilər. Bunun üçün bir müayinə zamanı, müayinələr lazım olar, buna da bir zaman keçər. Doğrudur. Hansısa bir müalicəyə ehtiyac olar, buna da bir zaman keçər. Bunun üçün də yəni xanımlar bu ərəfədə də yəni müəyyən bir vaxt itkisinə məruz qalırlar. Buna görə də həm bu təkcə qadınlara deyil, bu kişilərə də aiddir. Çünki kişilərdə də yaş irəlidikcə fertility deməli faizi düşür aşağı. Yəni onlar da daha gənc yaşlarında da Yəni, daha cavan yaşlarında da müraciət eləməli, əgər bu problemi yaşayırlarsa. Doğru söylədiniz və yeri gəlmiş ki, burada sırf yaş, genetika deyil də, ətraf mühitin də çox böyük təsiri var. Bizim qidamız, bizim yaşam tərzimiz doğrudur. Çox önəmlidir, yəni yaşam tərzimiz. Və yeri gəlmişkən, belə deyək, orta yaşlı olan cütlüklər, tutaq ki, 26-27 yaşında gəlmiş də artıq müəyyən müayinələrdən keçmiş, təbii ki, heç kim bir sığortalaya bilməz. Ki, tutaq ki, bir ildən sonra sən hamilə ola bilərsən və yaxud da ki, olmaya bilərsən. Bax, bu vaxt itkisi olmasın deyə müayinə və müalicə edilən zaman bərabər yumurtalıqlar dondurma kimi şansımız varmı? Var, var. Biz belə deyək, bəzən bizə son illər daha çox xanımlar müraciət edirlər, iş xanımları. Hı-hı. Kariyerasında məşğul olan xanım, amma hələ ki, deyək ki, bir uğursuz bəlkə ailə bir hekayələri olubdur. Yəni, yenidən də bir yanılmamaq üçün yəqin ki, dərhal bir ailə qurmurlar. Amma, özlərini sığortalamaq üçün. Amma sığortalamaq üçün biz bu xidməti artıq bir neçə ildir həyata keçiririk. Bu xanımlara biz UASET, yəni yumurta hüceyrələrinin dondurulması proqramı təklif edirik və tətbiq edirik. Bunun üçün xanım müəyyən müayinələrdən keçir. İlk növbədə yumurtalığın rezervi dəyərləndirilir. Sağlamlığı somatik olaraq dəyərləndirir, hormon profilləri dəyərləndirir. Daha sonra onlara xüsusi dərmanlar tətbiq etməkdə biz yumurta hüceyrələri yetişdiririk. Mm-hmm. Çünki bizdə dondurmaq üçün bir yox, çünki normalda qadında bir yumurta ya ikisi yetişər, follikul yetişər, mm-hmm. amma biz dərman verdikdə daha çox follikul yetişməsinə nail oluruq. Və bu müalicə bir 10-12 gün davam edir. Xanım cəmsi 3 ya maksimum 4 dəfə həkimə müraciət edir. Yəni, burada dinamik İzlənilmə olaraq ultrasəs müayinəsində biz follikulların yetişməsini təqib edirik və dərmanların dozasını dəyişdiririk, azaldırıq və yaxud da çoxaldırıq. Və nəticə etibari ilə follikullar yetişəndən sonra vena daxili kiçik bir anestezi verirlər. O yumurtaları biz vaginal, yəni heç bir kəsiyi aparmadan biz toplayarıq və həmin yumurtaların içində ən yaxşılarını seçərik. Biz onları dondurub saxlayırıq və biz bunları uzun illər saxlaya bilirik. Təxmin neçə il müddətində onu dondurub saxlamaq olar? Məsələn, var 10 il ki saxlan, 15 il, yəni bizdə deyil, yəni artıq statistika var. Biz isə artıq, yəni bu fərq eləmir. Bizə yeni tətbiq olduğu biz üçün. Biz artıq var ki, bizdə məsələn 3 il var ki, yumurtalar biz artıq dondururuq, saxlayırıq və daha da bu davam edir. Yəni bu illərli nəvə xanım istəsə. Bu əslində çox yaxşı bir və bəli, xanım bəlli yaşa gəldikdə deyəsə bir ailə həyatı qurdu. O artıq
həmin o yaşda deyək ki, çətindir ona hamilə qalmaq, çünki artıq yumurtalıq rezervi, məsələn, 40 yaşına çatdı, yumurtalıq rezervi artıq düşüb. O artıq ehtiyatda olan öz yumurta hüceyrələrini hamilə qalmaq üçün istifadə edə bilər və biz də həmin o tübbəbək dediyimiz, ekstrakaba məlumat dediyimiz həmin sırada tətbiq edərək xanıma həmin onun gənclikdə yığdığımız və saxladığımız yumurtaları istifadə edə bilər. Bir də Mayra xanım, sizin dilinizdən eşitmək istəyirəm. Tutaq ki, bir xanım gəldi, mərkəzinizə müraciət etdi, yumurtalıqlarını dondurdu. O zaman onun hardasa 28 yaşı var idi. Kariyerasını qurdu, ailə həyatı amma qura bilmədi, bilmirəm, yaxud da ki, qurdu, amma yenidən ana olmaq istəyir. Süni mayallanma yoluyla hamilə qaldığı təqdirdə o dondurduğu yaş, tutaq ki, 27 yaşında dondurubsa, o zamandan mı hamiləlik sanki hesab olunur? Yəni, 27 yaşında hamilə qalmış kimi mi hesab olunur? Yox, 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 yox. Yəni, amma genetik olaraq hüceyrələr 27 yaşında olan hüceyrələrdir. Gəncdir. Məhz onu soruşmaq istəyirdim. Hamiləli müddəti, hamiləli müddəti sayılacaq, nə vaxt biz onu embriona yerləşdirəcəyik uşaqlığın içinə. Yəni, o vaxtdan onun hamiləliyi artıq müddəti üstə gəlir orada 2 həftə. Amma yumurta hüceyrəsi dondurduğu zamandan 28 yaşında olduğu, deyək ki, sanki o 28 yaşında hamilə qalmış kimi. Tam onu bilmək istədim sizin dilinizdən. Bir də çünki bəzi həkimlər belə söylür ki, 40 yaşından yuxarı olan xanımların hamilə qalması hər zaman riskdir. Çünki nə qədər sağlam uşaq dünyaya gətirə bilərlər, bilməzlər, bu artıq biraz sual açıq. Bəli, genetik xəstəliklər riski çox, yəni əsas o baxımdan deyirlər ki, yəni qadın sağlamdır, 40 yaşında cavandır xanımlar, 45 yaşında cavandır. Amma onların somatik çox sağlam, gənc ola bilərlər. Nü təəssüflər olsun, yumurta hüceyrələri bir qədər yaşlanmış olur. Amma onlar əgər ehtiyatda onların yumurta hüceyrələri varsa, genetik olaraq, yenə deyirəm, o hansı yaşda ki onlar dondurulubsa ona uyğundur. Həmin o genetik yaş, yumurta hüceyrənin genetik yaşı. Nə qədər gözəl bugün xəbərləri eşitdik, dəyərli izləyicilərimiz. Bugünkü mövzumuz sonsuzluqla bağlıdır, amma heç də özümüzə qapılmayaq. Çünki istənilən yaş dövründə hər birimiz ana olmaq şansımız var. Bunun üçün dəyərli həkimlərimizə üst tutmalıyıq. Bugünlərdə bizim heyətimizdə Mahirə xanımın iş gününü görüntüləyib. Bir sürətimiz var, gəlin onu izləyək, daha sonra isə davam etdirəcəyik söhbətimizi. Ana olmaq, dünyaya övlad gətirmək hər bir qadının ən təbii haqqıdır. Lakin bəzən özləri bunu çox istəsələr də qadınlar ana olmağın sevincindən məhrum olurlar. Müasir zamanda sonsuzluğa tibbdə artıq həlli olmayan bir problem kimi baxılmır. Səbəb nədirsə araşdırılır və uğurlu yollarla aradan qaldırılır. Elə Mərkəzi Klinikanın Mama Ginekologiya və İVF Mərkəzinin rəhbəri, tibb elmləri namizədi Mama Ginekoloq Mahirə İsmayılova da qadınların ana olması üçün, hər evdən körpə səsi gəlməsi üçün əlindən gələni edir. Bugünkü xəstəmizdə biz iki əməliyyatı eyni vaxtda icra edəcəyik. Bu yumurta toplama, yəni sonsuzluğun xanımda sonsuzluqdur və biz ona yardımcı reproduktiv texnologiyalar dediyimiz ekstrakorporal malaymanı tətbiq edirik və bugün ona yumurta toplayacaq. Eyni zamanda bu xanımın uşaqlığın içində bir polip vardır və əgər biz bu xanıma həmin bu ekstrakorporal mayalamanı bu polipi götürmədən icra edərsə, təbii ki, onda hamiləlik alınmaz. Buna görə də biz həm yumurta toplama sırasında histeroskopiya deyən bir əməliyyatımız var, onu icra edir. Yəni, xüsusi kamera ilə uşaqlığın içinə daxil olaraq həmin o polipi eyni vaxtda biz eksiz edəcəyik, götürəcəyik. Biləliklə, tibb elmləri namizədi Mama Ginekoloq Mahirə İsmayılovanın əməliyyat otağında gərgin keçən iş rejimi ilə sizi tanış etdik. Nəticəni isə gözləməyə dəyər. Dəyərli izləyicilərimiz, artıq hamilədir, ay nə gözəl. İnşallah, sağ salamat. Artıq İnşallah, dünyaya evladı gəldikdən sonra da yəni sevə-sevə onu burada qonaq qismində qəbul edə bilərik. Dəyərli izləyicilərimiz, suallarınız olarsa bizə zəng eləyə bilərsiniz. 404-1179-dur bizim əlaqə nömrəmiz. Biz bugün sonsuzluqla bağlı tibb aləmində ən belə deyək də, son ixtiralar olmuş, bilirsiniz ki, suni mayallanmadır və bu sahədə çox böyük uğurlar əldə olunub və çox peşəkar bir həkim qonağımız var bizimlə bərabərdir. Əlbəttə ki, suallarımız çoxdur, bilirəm, sizin də ki, az deyil. Sadəcə diqqətlə izləyək ki, bəlkə bu anda ətrafımızda, çevrəmizdə olan insanlara yardımcı ola bilərik, bəlkə yönəldə bilərik deyə
Çox xahiş eləyəcəm, diqqətlə izləyəsiniz, çünki hər zaman biz bu mövzu ətrafında danışmırıq. Süni mayalanma, əlbəttə hər bir xanım bu müayinə üsulu ilə, belə deyək də, dünyaya evlad gətirə bilər. Əslində, kiçik bir əməliyyat hesab olunur, eləmi? Bəli, kiçik bir müdaxilədir. Bayaqları mən biraz qısa danışdım. Yəni, orada müəyyən dərmanlar tətbiq edib biz öncə yumurta hüceyrələrini əldə edirik. Daha sonra vena daxili anestezi verərək yumurtaları topluyuruq. Sonraki etap artıq embrioloji laboratoriyada baş verir. Yəni, embriolog xüsusi mikroskop, xüsusi mikroinjeksiyon iydən vasitəsilə qadın və kişi hüceyrəsini belə deyək, birləşdirir, yəni mayalanma baş verir. Daha sonra əmələ gələn embriyolar inkubatorda saxlanılır, izlənilir, onların böyümələri izlənilir və onların içindən ən yaxşıları seçiləri qadının uşaqlığına transfer edilir. Yəni, belə ümumi götürəndə 15-16 gün gedən bir müalicədir, amma effekti digər konservativ, yəni digər sonsuz müalicə üsullarının qat-qat yüksəkdir. Buna bir əks göstəriş varmı? Əks göstərişlər odur ki, qadınların özlərində necə ki, hamiləliyə əks göstəriş ola bilər. Yəni, hətta təbii hamiləlik, deyək ki, çox ciddi bir ürək damar xəstəlikləri, qaraciyər yetməzliyi, böyrək yetməzliyi, yəni bu tipdə xəstələr ola bilər, yəni əks göstəriş olsun. Amma ümumilikdə götürəndə, yəni deyək ki, artıq yaş faktoru orada da bu saat yəni çox önəmlidir. Çünki hətta iləri yaşlarda xüsusi proqramlar var ki, yardımcı reproduktiv texnologiya proqramlar çərçivəsində hətta yaşı irəli olan qadınlara da xüsusi proqram tətbiq edikdə onların ana olmaqları üçün şərait yaratmaq mümkündür və edirik biz bunu. Siz danışdıqca bir hadisə gözümün önünə canlandı. Bir 2-3 il bundan əvvəl yaxın bir rəfiqəmin anası xəstəxanada yatırdı. Ona ziyarətə getmişdim və yan otaqda 52 yaşında bir qadın ilk hamiləliyini yaşayırdı. Yəni, 52 yaş əslində az bir yaş deyil, ilk övladını dünyaya gətirmək üçün. Bunu ona görə söylədim ki, yəni, bugün elə bir zamanda yaşayırıq ki, yetər ki, istəyək, yetər ki, doğru düzgün istiqamətdə olaq. Həkimimizi doğru seçək. Bax, bu işdə onlar bizə yardımcı olurlar. Bizim ən yaşlı pasiyentimiz 60 yaşında olub. 60 yaşında? Ən yaşlı pasiyentimiz 60 yaşında olubdur. Düzdür, xanıma baxdıqda heç o yaşı ona verməz. Çox gənc görünürdü. Amma ən yaşlı onun da bir qızı oldu və çox xoşbəxtdir bugün. Ay, təsəvvür edirəm. Yəni, çox xoşbəxtdir, çünki ilk hamiləliyini yaşadı və o arzusuna çatdı. Ay, nə gözəl. Demək ki, yaşın burada heç bir əhəmiyyəti yoxdur. Təbii ki, zamanında olsa daha yaxşı olar, çünki ana bu dövrü çox rahat keçirdə bilər və ən əsasın dünyaya övladını gətirdikdən sonra da bu iş burada bitmir ki, övladı... Əlbəttə, uşağı böyütmək var, ona tərbiyə verib təhsil verməli, o da çox vacib. Ona görə biz xüsusilə hər zaman vurğuluyuruq ki, uzun illər gözləməyə dəyməz, yəni daha tez müraciət eləyərlərsə, daha bu uşaq və valideynin sevincini daha tez yaşayarlar bizim xanımlarımız və onların həyat yoldaşları. Çox razıyam və günümüzdə gördüyünüz kimi bütün imkanlar var ki, yenə də söyləyirəm, cütlüklərimiz artıq valideyn olsunlar. İstər erkən zamanda bu yumurta dolundurması ola bilər, bu süni mayalama doğru gedən müalicə tətbiq olunarsa yenidən daha tezliklə bu effekti müalicəsindən yararlanaraq dünyaya evlad gətirə bilərik. Və bir çox qadınların verəcəyi suallardan biri də budur ki, müalicə dövründə anaya vurulan müəyyən inyeksiyalar var ki, yumurtaqları yetişdirməkdən odur. Həmin o inyeksiyaların vücuda, orqanizmə bir yan etkisi varmı? Təbii ki, biz dərman dedikdə bütün dərmanların necə ki, müsbət bizə, yəni, xəstəliklərimizdə bizə çox yardımcı olurlar, amma onların mənfi tərəfləri var və bütün dərmanların insanlar prospektini, yəni price oxuyanda orada indikasiyon kontrol, yəni onların göstərişləri, əks göstərişləri, fəsadları, onların allergik reaksiyaları hamısı orada yazır. Təbii ki, bizim istifadə etdiyimizin dərmanlarında belə bir yan təsirləri və əks göstərişləri var. Amma biz bu dərmanları uzun müddət istifadə etmirik. Biz onları qısa müddətdə istifadə edirik. Və artıq bilirsiniz ki, dünyada bunlar ekstrakorporal mayalama 30 ildən çoxdur tətbiq edilir. Və bu dərmanların hər hansı bir ciddi qadın orqanizm mənfi təsir göstərdiyinə dair heç bir, yəni, bir əsaslı məlumat yoxdur. Buna görə də o istifadə etdiyimiz dərmanlar, təsəvvür ki,
sizin yəni təzyiqiniz var və yaxud da anemiyanız var, onda istifadə etdiyiniz dərmanlar kimi qiymətləndirmək olar və dəyərləndirmək olar. Təbii ki, dərmanların növünü seçəndə, dozasını seçəndə, xəstənin ümumi vəziyyəti də, təbii ki, ümumi vəziyyəti də, məsələn, elə dərmanlar var ki, onlar deyək ki, hansısa bir xəstəlikdə o dərman istifadə edilməz, yəni, və yaxud da o protokol istifadə edilməz. Yəni, burada çox fərdi, individual seçilir, həm dərmanın növü seçilir, həm protokol, ona tətbiq etdiyimiz protokol individual seçilir, qadın orqanizmi dəyərləndirilir. Buna görə də ekstrakorporal mayalama dərhal müraciət etdi xəstə və dərhal da götürülüb. Yox, yəni təbii ki, onlar öncə bir hazırlıq dönəmini keçirlər və həmin o hazırlıq dönəmində müəyyən təhlillər var verilməlidir. İstər xanım, istər onun həyat yoldaşı, onlar dəyərləndirirlər daha sonra. Yəni, bayaqlar biz yaş haqqında danışdıq. Düzdür, ekstrakorporal mayalamanın hamiləlik şansına yaş çox təsir göstərir. Amma təkcə yaş deyil, yəni elə gənc xanımlarımız var ki, onlarda hamiləlik şansı daha düşüktür. Nəinki 35 və 38 yaşında. Çünki hər bir orqanizm 35-38 yaşında doğrudur. Olsun da xanım, amma o sağlamdır. Onun yumurtalıq rezervi daha yaxşıdır. Somatik olaraq sağlamdır. Ona görə də onda hamiləlik daha tez baş verir. Doğrudur. Amma xanım deyək ki, 20, 25, 27 yaşında müraciət edir. Çox ciddi bir tiroid problemi var. Nə biləyim, hipofizində bir adenoması var. Prolaksini yüksəkdir. Və yaxud da ki, yumurtalıq rezervi çox düşüktür. Yəni, bu xanımlarda mən nəyi müşahidə etdim, hər zaman xəstələrimə deyirəm onu. Məsələn, 90-cı, 2000-ci illər arasında doğulan qız uşaqlarında, indi artıq onlar ailə qurula müraciət edirlər. Bilmirəm nədən, bəlkə də bu ayrıca bir mövzudur, öyrənilməlidir, hətta bir dissertasiya bəlkə yazıla bilər. Onların yumurtalıq rezervi çox düşüdü. Baxmır ki, onlar bugün gəncdirlər yəni. Doğru. Buna nə dəyişilib? Bizim o çətin dövr biz keçmişik, bir ekonomik olaraq, bir müharibə dönəmində yaşamış, yəni uşaqlar o zaman doğulublar, onları hamilə qalanda qadınlarımız nə qidanlıbsın, nə stres yaşıblar. Bəlkə bunlar təsir edir. O xanımlarda, məsələn, yumurtalıq rezervi daha düşüdü. Yumurtalıq rezervi düşük olanda, təbii ki, sonsuzluq müalicəsi də daha da çətinləşir. Çünki biz yetərli qədər yumurta əldə edə bilmirik, əldə etsək də onların içindən çox keyfiyyətlisi az ola bilər, ya bu problemləri yaşayırıq. Ondan sonra, təbii ki, müəyyən yenə qadının orqanizm və xəstəlikləri çox önəmlidir. Eyni də biz bayaqları kişi sonsuzluq haqqında danışdıq. Kişilərdə də olan müəyyən faktorlar var ki, çox ciddi. Bəzən bizə ailə müraciət edir, biz onlara idiopatiya, anexplanedi, yəni səbəbi ilə sonsuzluq qoyuruq. Çünki onların bütün göstəriciləri, baxırsan, normaldır. Yəni, borları açıqdır. Xanımın hormon profili normaldır, ultrasəs müayinəsində belə bir problemi yoxdur, sperm göstəriciləri də normaldır. Amma deyək ki, uzun ildir bunların evladları olmur. Altda yatan səbəb var. Yəni, biz təməl təhlilləri götürürük. Amma süni mayalama sırasında biz altda yatan səbəbləri də bilirik. Məsələn, bu xanıma bəzi onların içində yumurtaların yetişdirilməsini biz dərmanlar veririk. Folikulların içində bilirsiniz ki, biz yumurtaları xüsusiyyə vasitəsilə əldə edirik. Və təəssüflər olsun, bəzi xanımlarda nə görürük? Bir çox folikulları içi boş olur. Yəni, deyək ki, 20 folikul yetişdirmişsən, 5 dənə yumurta hüceyrəsi əldə edirsən. Və yaxud da əldə edilən yumurta hüceyrələri çox keyfiyyətli olmur. Baxmır ki, xanımın yaşı da gəncdir, folikul sayı da yetərli, hormon profili də normaldır. Bu kişilərə də aiddir. Bəzən bizə müraciət edirlər qadın sosluğuna görə, ay, yumurtası yaxşı yetişmir, adəti gecikir, nə bilim, buna bağlıdır. Spermdə mən neçə yerdə vermişim, göstəricilərim hamısı normaldır, amma biz tüb bəbək tətbiq etdiyi də görürük ki, heç xanımda problem yoxdur. Yəni, əsl problem kişidədir, çünki o həyat yoxdur, çünki onun sperm göstəri normal olsa da belə fertilite qabiliyyəti, mayalama qabiliyyəti düşüktür. Bu xəstələrə xüsusi müayinələr... Demək ki, spermograma o qədər də geniş bir məlumatı bizə verməyə bilər. Yəni, o bizə təməl verər. Ümumi verər. Amma bizə xəstə müraciət etdikdə, dərhal biz ona süni mayalamayı, bu, biraz dərin müayinə olur. Niyə bu insanın, baxmayaq ki, göstəricilər normaldır, hamiləlik baş vermir? Bu zaman kişilər daha dərin müayinələrdən keçməlidir. Orada sperm DNA fragmentasiyon deyirik. Bu təhlil var. Spermanın genetikası var. Sonra azayıf lokus deyilim, genetik, orada ABC təhlillər var. Bunlar mütləq yoxlanılmalıdır.
karyotip yoxlanılmalıdır. Yəni burada burdan biz nə əldə edə bilərik? Ki, həmin spermaya bağlı spermadan görə bilərik ki, bu kişidə genetik problem var. Mm-hmm. Buna 100 dəfə də süni mayalanma eləsən, yəni bu həmin bu kişidə, yəni 3 dənə də qadınla bəzən var idi, biz elə xəstə bir qadından boşanılmışdı, o birisini almışdı, onu da boşanmışdı, 300 almışdı, bəlli olmuşdu ki, problem özündədir. Yəni bu xanımların heç birində problem olmayıbdır. Mm-hmm. Spermasının genetikasında problem var. Biz onunla mayalandırırıq, bütün hüceyrələr FF olurdu deyirik, yəni ölürlər yəni. Onun sperması bir genetik problem var. Onu mayalandırdıqdan sonra mı bu qüsur üzə çıxır, yoxsa? Mayalandırdıqdan sonra görürsən ki, bu qüsur var, amma onu öncədən müayinə etmək olar, bilmək olar. Onun sperması xüsusi təhlil var, sperm genetik təhlilləri var. Və oradan görürsən ki, müəyyən xromosomlarda bu insanda problem vardır. Hə, problem varsa, o zaman o ailəyə adi sıradan biz dediyimiz tüb bəbək proseduru icra edilmir. Biz tüb bəbək edirik, üstəgəl də embrioları qadının orqanizmə yerləşdirmədən öncə genetik təhlil aparırıq. PGD deyirik, preimplantasyon genetik diaqnostika aparırıq. Və bu kişidə olan problem, deyək ki, həmin orada embriolardan seçilir. Və hansı sağlamdırsa, o qadın orqanizminə yerləşdirilir. Tutaq ki, xanımın bəlli bir yaşı var, 40 yaşı var və bu əməliyyatda artıq qədəm qoyub və 7-8 dənə yumurta hüceyrəsini götürüblər. Və bu prosesdən sonra nə qədər şans ola bilər ki, heç olmasa bir və yaxud da ki, iki normal embriyonu? 7-8 yumurta çox gözəldir. Doğrudan. Bəli, siz dediniz, rəqəm çox 40 yaşında qadın üçün çox gözəldir. Əgər onların içindən, deyək ki, ikisi ya üçü normal yəni fəaliyyətdədirsə və mayalanırsa normal embriyolar, yəni transfer etmək olar. Bəzi xəstələrimizə bir multisikl edirik, yəni ki, 2-3 sikl edirik. Yəni, deyək ki, bir dəfə toplayarı, 1-2-3 ay dinləmə verərik, xüsusi dərmanlar verərik ki, yumurtalıq rezervini bərpa etmək üçün bir də yumurta toplayarıq və daha sonra seçim aparaq və yaxud da bu xanıma deyək ki, preimplantasyon genetik diaqnostika edəcək, haqlısız, az embrion sayı o qədər də yəni, tövsiyə edilməz. Yəni, bir çox embrion sayı olmalıdır ki, bu proseduru tətbiq etmək üçün o xanımlara multisikl edərik. Yəni, 2 ya 3 sikl edərik yumurta toplayarıq və yetərli sayda yumurta hüceyrəsi və embrion əldə etdikdən sonra həmin o genetik təhlili tətbiq edərək hamilə qala bilər qadın, o zaman şansı daha yüksək olacaqdır. Ay, nə gözəl bugün xəbərlər gəlmişsiniz. Dəyərli izləyicilərimiz, bugünkü əsas çözdüyümüz məsələ sonsuzluqdur və bunun qarşısına alacaq çox böyük bir ixtiralar var. Onlardan biri bilirsiniz ki, süni mayalanmadır ki, bu da yetərincə sonsuzluq diaqnozu qoyulmuş ailələrə yəni, bu sevinç hissi yaşadıb ki, az deyil. Hətta yadımdadır, yaxın zamanda haradasa mən xəbərlərdə izləmişdim ki, ilk dəfə tüb bəbək yolu ilə dünyaya gələn qız övladı artıq bugün özü ailə həyatı qurub və hətta təbii yolla hamilə qalıb. Yəni ki, ona süni mayalama icra edilməyib. Yəni, bu onu göstərir ki, bu yolla dünyaya gələn uşaqlar tamamilə sağlamdır və fizioloji hamiləlik nəticəsində doğulan uşaqların heç bir fərqləri yoxdur. Bir də sizin dilinizdən eşitdik, hər halda siz bu işin peşəkarısınız. Süni mayalama yolu ilə dünyaya göz açmış uşaqlar daha sağlam doğulur? Çünki deyilənə görə onların arasında statistika, seçim olur. Statistika göstərir ki, belə deyək, statistika göstərir ki, bir fərq yoxdur, yəni böyük fərq. Amma biz genetik təhlilləri tətbiq edəriksə və biz indi artıq dünyada bu məhdud şəkildə tətbiq edilir. Yəni, o ailələrə tətbiq edir ki, orada evdə xəstə uşaqları var. Deyək ki, talasimiyadır və yaxud hansı bir sindromlar var, genetik xəstəliklər var, deyək ki, hərəkət sistemində, oynaq hərəkət sistemində və s. sistemində. Onlarda, yəni o ailələrə tətbiq edirlər. Amma deyək ki, preimplantasyon genetik diaqnostika geniş tətbiq edilərsə, təbii ki, biz dünyada, təkcə söhbət Azərbaycandan getmir, yəni o ölkələrdə ki, bu tətbiq ediləcək, genetik baxımdan daha sağlam genofonda nail ola bilərik. Yəni bizdə və cəmiyyətimizdə xəstə uşaqlar, doğulan uşaqların sayı xeyli aşağı düşər və fərq bunda o zaman görünər. Çünki biz belə normalda adi süni mayalanma edirik. Yəni, Allah necə nəsib eləyərsə, qadın və kişi hüceyrəsi birləşdirərək hamiləlik baş verir. Amma bu hamiləliyin necə olacaq? O uşaq
yəni analsına, atasına, dünya necə hansı xəstəliyin gəlir, bu artıq Allahın belə deyilə ixtiyarına buraxılır. Necə ki bu təbii oladı. Amma biz preimplantasiya genetik diaqnostika tətbiq edərsə, bəli, burada biz müdaxilə etmiş olarıq. Demək ki, əsas göstərici hal-hazırda biz bunu tətbiq etsə də, bunu yenə deyirəm, məhdud şəkildə göstəriş olarsa, o ailələrə ki, mütləqdir. Məsələn, qadınların yaşı biraz ilərdədir və yaxud evdə xəstə uşaqlar və yaxud o xanımlardakı dəfələrlə hamilə qalırlar, təkrari düşüklər olur, bətin daxil ölümlər olur, bu da daha çox genetik problemlərə bağlı olur. O ailələrə göstərişdir, mütləqdir həmin genetik işləmləri aparmaq. Amma digər ailələrə hələ ki, bu geniş şəkildə dünyada icra edilir. Əslində, bu çox yaxşı bir məsələdir. Yəni, genetik olaraq bir izlənilsin ki, görsün. Çünki yaxın, belə deyək də, keçmişimizi biz bilə bilərik. Tutaq ki, hansı mühüm xəstəlikləri daşıyıb nəslimizdə və yaxud da ki, qarşı tərəfində, ailəsində, Xəcər xan, baba tərəfində, amma ulu baba, babasının babası da nə bilə bilərik ki? Bir odur, bir də bilirsiniz, bəzən bizə çox vaxt mənə bilirlər ki, mən bu genetik araşdırmalarla çox məşğul oluram belə ekstra kapar mayılma sırasında. Çox vaxt o ailələr deməli, müraciət edirlər, artıq onların evdə xəstə uşaq, yəni onların hamilə qalmaq problemləri yoxdur. Yəni, təbii yoluna hamilə qala bilər qadın. Amma baxırsan ki, evdə iki uşaq var, ikisi də əlildir. Bəzilər ikisi də kordur, deyək ki, görmürlər. Və yaxud da ikisi də hərəkətlərində, yəni ki, problemləri vardır. Və çox təəssüf olsun ki, onları müalicə edən, təqib edən həkimlər onları simptomatik müalicə edir. Və bunu yaxud doğuşla əlaqələndirilər ki, doğuş sırasında travma olsun. Yaxud bir uşaq doğuş sırasında travma olsun. İkinci uşaq doğunda keysəriyyə kəsiyi olubdur. Orada ginekolog nə edib ki, bu biraz doğru deyil, yəni bu yanaşma. Və yaxud iki uşaq kordursa, yəni bu da, mən uşaqlıqda, mən hamiləlikdə filan xəstəliyi keçirdim. Dedim, bəs sonra siz müalicə aldım. Bəli, mən bütün hamısı müalicə aldım. İkinci, amma hamiləlikdə o xəst, yəni infeksiyalar məndə çıxmadı, amma yenə uşaq kördü oldu. Amma araşdıranda görürsən ki, bunun əsasında genetik problemdə var. Və təsəvvürün ki, bir ailənin nə qədər böyük bir faciə yaşayır ki, iki evladı, ikisi də xəstədir. Halbuki birinci evlad yanlışlıqla, bilmədəkdən, yəni olubdur belə bir hadisə, ikinci evladı bunu kömək etmək olardı bu ailəyə. Yəni, həmin o ekstra korporal mayalanma yolu ilə onların sağlam evladı ola bilər. Və yaxud da ki, deyək ki, bizim üçün çox aktualdır və çox böyük önəm verir talasimiya problemləri ilə böyük bir mərkəzimiz, bilirsiniz ki, Bakıda fəaliyyət göstərir, çox gözəl də fəaliyyət göstərirlər. Məsələn, o talasimiya xəstələrində genetik müdaxilər etmək olar, yəni nə inəmək olar? Deyək ki, ailədə iki ərvarvat talasimiya daşıyıcı, təbii ki, onların doğulan uşaqları 80% xəstə olacaqdır. Amma biz onları öncədən onlara deyirik, qorunun. Çünki təbii yolun hamilə qalsa bu risk çox yüksəkdir. Onlara biz ekstra korporal mayalama tətbiq edirik. Embrioların içindən sağlamını seçərək transfer edir və bizim belə cütlüklərimiz çoxdur. Mən çox təəssüf edirəm, məsələn, elə ailə var ki, ekiz uşaq və bir də uşaq, üçü də xəstədir. Təsəvvür, üçü də talasimiya xəstəsidir, deyək ki. Təsəvvürün ki, bunların nə qədər həm bunların müalicəsi, bunların onlara baxım var, bu maddiyyətdən başqa bir mənəvi çox böyük bir faciədir. Və bu ailəyə biz əslində bir uşaq olardısa və beləliklə olsaydı, biz onlara kömək edə bilərdik. Mən yenə sözümə ona qayıdıram ki, çox gözəl ki, nigah öncəsi bu müayinələr keçirir. Bu çox gözəl bir proqramdır, təşəbbüsdür və buradan fürsətlə istifadə edin. Bu proqramı həyata keçirən təklif və insanlara təşəkkürümü bildirmək istəyirəm. Çünki məhz bu proqram nəticəsində bizdə bir çox cütlüklər müraciət edir ki, bəs biz müayinə sırasında bizdə filan şey, məsələn, deyək ki, talasimiya daşıyıcılığı bizdə aşkar edildi. Biz nə edəməliyik? Təbii biz deyək ki, qorunacaqsınız, siz təbii yolun hamilə qalmayacaqsınız, siz genlər, mutasiyalar müəyyən ediləcək sizin qanınızda, daha sonra sizə ekstra korporal mayalama tətbiq ediləcək və siz sağlam uşaq sahibi olacaqsınız. Bütün bunları Mərkəzi Klinikanın Qadın Mərkəzinin rəhbəri, tibb elmləri namizədi, Respublikanın əməkdar həkimi Mahirə İsmayılova söyləyir və çox önəmli bir məsələ ətrafında danışırıq. Hər birimiz ana olma iqtidarındayıq, istəyirik və bu da bizim haqqımızdır və İstənilən yaşda ana ola bilərik. Ən əsası, bax, bu müjdə ilə bugünkü proqramımızı yayımlandırırıq dəyərli izləyicilərimiz. Bəlkə əlavə suallarınız olarsa, Mahirə xanımla bir-bir görüşə bilərsiniz. Əlaqə nömrələri də veriş boyu ekranda gördünüz. Və telefon vasitəsilə də bizə zəng eləyə bilərsiniz. 404-11-79-dur.
başlıca nömrəmiz. Və bəlli oldu ki, yenə də söyləyirəm, burada cütlüklərin maariflənməsi də çox önəmli məsələdir. Çox vacib, çünki bir ananın əlbəttə ki, informasiyası olduğu halda o artıq özü bir yol tapacaq. Çünki bugün yetərincə informasiya var, istər internetdə, istər bütün kanallarda tibbi proqramlar yayılır, bütün dünyada bu var. Yəni, təkcə Azərbaycanda deyil, bəzən soruşurlar ki, nə üçün bu qədər tibbi verilişlər var? Demək ki, gərək var buna. Çünki hər birimiz istəyirik ki, yaşadığımız sürəcdə sağlam yaşayaq, dünyaya sağlam övladları gətirək və bunların da ən əsası həyata keçirməsi üçün biz doğru düzgün yolda olmalıyıq. Mahirə xanım, hər halda əlindən gələn də, gəlməyən də əsirgəmir ki, bizim cəmiyyətimizə sağlam uşaqlar dünyaya gəlsin. Kesinlikle. Sağ olsun ki, həqiqətən də yəni, çox gənc və gözəl bir xanımdır. Buna baxmayaraq da elmi araşdırmaları var. Gördüyünüz kimi, çox gözəl də bir adla təltif olunub. Respublikanın əməkdar həkimi bu çox şərəfli bir addır. Əminəm ki, uğurlarınız da qarşıda çox olacaq. Əlbəttə, bəzən olur ki, bir ailədə cinsiyyət məsələsi də çox önəmlidir. Və nədənsə hələ də çox təəssüf ki, bizdə oğlan uşaqlarına sanki xüsusi bir məhəbbət bəslənir. Bu halda süni mayarlanma prosesində cins seçmək haqqımız var mı və yaxud da belə bir şansımız var mı? Ekstra karpal mayarlanma sırasında cinsiyyət seçmək ən yüngül bir prosedurdur, belə deyim. Çünki o çox yəni, bəsit bir şeydir. Biz o sırada cinsiyyət seçimi apara bilərik. Bizim üçün düzdə etik cəhətdən biz xəstələrimizə bunu tövsiyə etmirik. Biz düşünürük ki, cinsiyyətin ailə üçün, yəni qız və oğlanın heç bir fərqi yoxdur. Çünki Doğru. sonucda bir sağlam evlad olmalıdır. Amma cinsiyyət seçimi bəzən nədən məcburi halda aparılır? Çünki bəzən cinsiyyətə bağlı xəstəliklər olur. Yəni, gemofiliya bilirsiniz ki, xromosoma bağlıdır, X xromosoma bağlı olan xəstəliklər var. Və bu xəstəlikləri aşkar etdikdə, yəni cinsiyyəti də mütləq aşkar etməlisən. Məsələn, elə xəstəliklər var ki, oğlan uşaqları bu xəstəliklə doğulacaq, amma qız uşaqlarında bu problem olur və yaxud da əksinə. Ona görə də bu baxımdan biz təbii ki, o ailələrə məsləhət görürük. Fürsətdən istifadə edib tamaşaçılarımıza, cinsiyyətlə daha çox maraqlananlar ailələrə onu demək istəyirəm ki, yəni indiki hətta deyək ki, təbii yolla hamilə qalıbla yəni baş veribsə hamiləlik, bilirsiniz ki, biz cinsiyyəti 12-ci həftədə ultrasəs müayinəsində görürük. Ondan tez görmək yəni doğru deyil, çünki o artıq orqan hələ ki formalaşmayıb. 12 həftədə artıq böyük bir yəni həftə sayılır. Və onun pozulması da gəlib çıxır 13-14-cü həftəyə görürsən ki, bəzən bu düzdür, qanunla, bu tibbi qanunlarla, yəni bu və ümumiyyətlə dövlətin qanunla bu icazəmi, amma xəstələr, yəni görürsən ara-sıra bunlara əl atırlar. Mən demək istəyirəm ki, 8-9-cu həftədə artıq Azərbaycanda da panorama deyilən non-invaziv prenatal test, NIF testi deyirik, tamaşaçıların bəzi bu haqda bilir. Bu testlə 8-9-cu həftədə cinsiyyət seçimi və cinsiyyət seçimi bağlı olan xəstəliklər və bir sıra genetik xəstəlikləri də aşkar etmək mümkündür və onun həssaslığı 95% təşkil edir. Çox böyük bir göstəricidir. Bəli, bizim üçün burada yenə də əsas söhbət bayaqları görürsüz, deyir ki, 12-ci həftədə beyində bir problem gördü. Amma o da bir genetik problemə dəlalət edir. Amma bu panorama testi ilə 8-ci, 9-cu həftədə artıq o problemi ultrasəsdə hələ ki, o, bilirsiniz ki, onu görmək üçün uşaq biraz böyüməlidir, yəni 12-ci həftə. Amma hələ böyüməmiş halda o genetik problemləri görmək olar. Bütün bunları sizin klinikanızda həyata keçmək olur? Yox, bu bizim klinika deyil. Bizim klinika bəli, bunlarla məşğuldur. Amma bu testlər hələ ki, Azərbaycanda yox. Amma bu testlərin hazırlanması və hansısa bir, bunlar daha çox digər ölkələrdə yəni aparılır. Amma biz bu xəstələri bu testlərin aparılması üçün yəni bir şərait yaradırıq və artıq yönləndiririk və deyirik hansı həftədə getməlidirlər, hansı xəstəlikləri bu üsulla aşkar etmək olar. Bilirsə, əvvəllər biz 12-ci həftədə indi də eləyirik ultrasəs müayinəsi ilə Down sindromu, bunun çox ultrasəs göstəriciləri vardır. Amma bu 12-ci həftədə idir. Deyək ki, Down sindromuna dair ənsə qalınlığı yaxud da burun sümüdə problem görürdü, ikili test verilərdi. İkili testin təhsaslığı 70%-dir, yəni çox da yüksək deyil və iləri həftələrdə olur. Yəni, cavab gələnə qədər bu olur 13-cü həftə, yenə də deyək ki, Down sindromu və yaxud da Edward Pata başqa bir genetik problem varsa, hamiləlik sonlandırılmalıdır, amma artıq uşaq böyükdür. 8-ci, 9-cu həftədə
daha həssas 95% həssaslıq olan həmin dediyim non-invaziv prenatal testlər var. Nə üçün non-invaziv deyilir? Çünki orada heç bir müdaxilə yapmadan bir qan təhlilinə həmin bu genetik xəstəlikləri aşkar edib, həmin həftədə, yəni daha erkən gərəkirsə, pozulması qadın üçün daha zərərsizdir. Yəni. Bayra xanım, bir qadın neçə dəfə süni mayalanmadan istifadə edə bilər bu üsulla? Normalda biz deyərik ki, 6 dəfə, yəni deyərik. Düzdür, 6 dəfə çatma çox nadir xəstələrdə. Çünki, bir ildəmi, yoxsa müəyyən yox, bir fazilə? Yox, bir ildə deyil. Yəni, çünki bilirsiniz, yumurtalıqların bərpası üçün zaman lazımdır. O da bir 3 ay, 4 ay zaman tələb edir. Normalda biz 6 dəfə deyər. Nə üçün 6 dəfə? Çünki 6 dəfədən sonra artıq şans demək olar ki, çox aşağı düşür. Həm yumurta, keyfiyyətli yumurta hüceyrəsi vermə şansı, həm hamiləlik şansı. Amma çox nadir hallarda bilir, çünki xanımlarımız ikinci, üçüncü, ya deyək ki, birinci dəfə uğursuz alıbsa, ikinci, üçüncü dəfədən sonra hamilə qalır. Yəni, 6 dəfəyə heç lüzum qalmır. Lüzum qalmır və mənim heç yadımda da çox, hətta bir dəfə Türkiyədə mən orada çalışanda bir ailə vardı, 17-ci dəfədən onlar da olmuşdu, amma bu tarixə düşmüşdü, yəni belə bir şey deyim. Amma normalda, yəni 6 dəfədən çox sonra məsləhət deyil. Yəni, Yeri gəlmişkən, belə də bir fikrə eşitmişdim ki, süni mayallanma yolu ilə dünyaya övlad gətirən qadınların bəziləri sonradan normal hamiləlikləri də baş tutub. Bəli, bəli. Çox mənim maraqlıdır. Belə pasiyentlərim çoxdur. Hətta onların embrioları da bugünə qədər bizdə rezervdə rezervdə qalıb. Biz bir tüb bəbək eləmişik. Xanım dünyaya evlad gətirib, sonra ikincisini, üçüncüsünü də artıq müraciət edir ki, kontrasepsiya, bir spiral doktor mənə qoyun ki, mən artıq hamilə qalmayım. Bəli, belə pasiyentlərimiz bizim çoxdur. Çünki bilirsiniz, yenə də nəyə mən qayıdıram, tüb bəbək hazırlandıqda müəyyən müalicələr aparırsan xəstəyə, müayinə edirsən, düzgün müayinə edirsən ki, düzgün müalicə etməlisən ki, bu xəstədə hamiləli əldə edəsən. Və bəzən bu müalicələr elə onun daha sonra təbii yoluna hamilə qalmağına da şərait yaradır. Belə pasiyentlərimiz çoxdur. Hətta bizim elə xəstələrimiz olub ki, yumurtalıq rezervi çox zəif olub. Bəlkə də xanımlar, o xanımlar məni eşidirlər. Onlar yəni təsdiqləyə bilərlər özlərində bunu. Biz demişik ki, sizin yumurtalıq rezervi zəifdir. Bəlkə də sizə qadın donoru lazım ola bilər. Müalicələrin vermişik ki, hazırlıq müalicəsin ki, daha sonra onlar bir müraciət etsinlər və onlar o ərəfədə hamilə qalıblar. Bilirsiniz, yəni mən yenə deyirəm. Yəni, əlbəttə həyat möcüzələrlə doludur. Allaha inamımız çox böyükdür hər birimizin ürəyində. Təbii ki, hər şey yəni orada onun bağlıdır. Onun kimi nəticəsi ilə bağlıdır. Nəticəsi tək Allah hər bir xanıma yardımcı olsun. Onların arzularını yerinə yetirməsində onlara dəstək olsun, kömək olsun. Biz də əlimizdən gələni onlar üçün eləməyə hər zaman hazırıq. Ay, nə gözəl. Mən elə gəlir ki, baxın, biz hər zamandan söylürük ki, hər hansı bir problem varsa onun çözümü də var və ən əsası özümüzə qapanmayaq, dəyərli izləyicilərimiz. Bizim başlıca amalımız hər birimizi maarifləndirməkdir, o cümlədən də özümüz. Çünki nə qədər çox biz maariflənsək, ətrafımıza, çevrəmizə daha çox yararımız dəyər. Və əlaxüsus da sağlam cəmiyyətdən danışırıqsa, sağlam ailədən danışırıqsa, sağlam həyatdan danışırıqsa, ilk növbədə təbii ki, bu ailədən başlayır və ilk növbədə bu sağlam övladdan başlanır və bunun üçün də hər zaman söyləyirik, doğru ünvana getməyimiz vacibdir. Çox təəssüf ki, hələ də bəzən geri peşəkarlar da olur və bu da gəlib ona çıxardır ki, vaxt itkisi olur. Bax, bu vaxt itkisi olmasın deyə zamanında həkimlərə müraciət edək. Özünüzü peşəkarlara həvalə edin. Biz də bu işdə sizə yardımcı olaq. Bugün Mərkəzi Klinikanın Qadın Mərkəzinin rəhbəri tibb elmləri namizədir. Respublikanın əməkdar həkimi Mahirə İsmailova bizimlə idi. Biz bugün süni mayalanmanın təbii ki, üstünlüklərindən danışdıq. Bir dəqiqə civarında zamanımız qalıb. Bayra xanım, bəlkə xüsusilə bir ötürmək istədiyiniz bir mesajınız var, bir söyləmək istədiyiniz bir sözünüz olar. Mən sizin o sözünüzə dəstək olaraq, yəni özünüzünə qapanmayınızı çox gözəl bir siz müraciət etdiniz. Mən də xanımlarımızdan onu rica edirəm. Ki, hər kəs sizə desələr ki, artıq sizə mümkün deyil, siz, mən düşünürəm ki, ümidinizi ürəyinizdə heç vaxt itirməyin. Çünki həqiqətən də tibb elminin inkişafı, bizim kimi mərkəzlər sizin həmin o istədiyiniz arzunu yerinə yetirməkdə bütün vasitələrdən istifadə edə bilər. Mən xanımlara yenə də deyirəm sizin müraciətinizdən, yəni hər kəsə desə də belə siz yenə də
bu mərkəzlərə müraciət edin və öz istəyinizi, öz probleminizi deyin, öz istəyinizi, öz arzunuzu bildirin və inanıram ki, siz ona nail olacaqsınız. Təşəkkürümü bildirirəm. Yeri gəlmişkən, bəlkə əlavə suallarınız olarsa, mənim də rəsmi Instagram səhifəmə direktə yazın. Mən əlimdən gələn köməyi sizə göstərəcəm. Sabahki proqramımızın qonağı kimdir və biz nələrdən danışacağıq, anonslardan biləcəyik. Salam yaşamağın bu dəfəki qonağı Baku Medical Plaza-dan dəvətli cərrah mama-ginekoloq Təravət Məmmədov olacaq. Hamiləlik zamanı uşaq sağlamalar və inkişafdan qalmaların səbəblərini bu verilişimizdə gəlin birlikdə araşdıraq. Həftə içi 5 gün ictimai kanalda biz sizinləyik. Vaxtda sağlam yaşamaq proqramında görüşəcəyik inşallah. Suallarınız olarsa bizə müraciət edə bilərsiniz. Sonda təşəkkürlərim olacaq Lezi Şarma, Estetik Gözəllik Salonuna. Sizə dəyərli izləyicilərimiz nə yaxşı ki varsınız, özünüzə yaxşı baxın. Qismət olsa yenidən görüşəcəyik. Sağ olun.